zirvələrə ucaltdı. Xalqın xilaskarı ömrünün sonuna dək vətən üçün çalışdı, yaşadı. Əfsanəvi dövlət xadimi, böyük şəxsiyyət Heydər Əlizaoğlu Əliyevin adı hər zaman könüllərdədir. Sabahımız xeyir olsun, hörmətli tamaşaçılar, ekran qarşısında bizi izləyən dəyərli izləyicilər. Bugün günü-gündən çəkilənən Azərbaycanımızın, müasir Azərbaycanımızın memarı Ulu Öndər Heydər Əliyevin doğum günüdür. Günün sədası verilişində mən düşünürəm ki, bu iki saat ərzində bir-birindən maraqlı sujetlərimizlə və xüsusən də verilişimizə dəvət etdiyimiz bu dəyərli qonaqlarla Ulu Öndərin əziz xatirəsini yad edəcək və mənə beləliklə dəvət etdiyim qonaqları təqdim etmək istəyirəm. Respublikanın əməkdar jurnalisti Etibar Babayev. Etibar mənim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Respublikanın xalq artisti Məsum İbrahimov. Xoş gəlmişsiniz. Respublikanın xalq artisti Gülyanaq Məmmədova və Respublikanın əməkdar artisti Təyyar Bayramov. Sabahımız xeyir olsun, xoş gəldiniz verilişimizə və mən istərdim ki, bugün canlı musiqilər olacaq və tarda xalq artisti Elçin Əşimov, xoş gəldiniz verilişimizə və kəmançada Elnur Əhmədov, Respublikanın əməkdar artisti, xoş gəldiniz, sintezatorda Havil İsmailov və nağarada Kamran Kərimov. Etibar mənim, buyurun. Bugün bizim hamımız üçün əziz gündür. Sizin dediyiniz kimi, həqiqətən müasir Azərbaycan dövlətinin memarı Heydər Əliyevin doğum günüdür. Tarixi şəxsiyyətlərin doğum günü olur, ölüm günü olmur. Çünki onlar dünyadan köçəndən sonra da əməlləri yaşayır, onların ayağının izi yox, əməlinin izi qalır, diləklərinin, arzularının izi qalır və nə yaxşı ki, o arzular, o diləklər bu gündə çiçəklənir, o yolu davam edən onun həm mənəvi, həm siyasi davamçısı var. Azərbaycan o zamanda, indi də iri addımlarla addırır və mən əminəm ki, Azərbaycanın gələcəyi daha böyük uğurlar, nailiyyətlərlə zəngin olacaq. Təşəkkür edirik, Etibar müəllim. Məsum müəllim, buyurun. Bütün tamaşaçılarımızı salamlayıram və çox dəyərli ziyalımız Etibar müəllimin fikirlərinə qoşuluram. Həqiqətən, bugün sözün əsr mənasında əsr bayramımızdır. Ümummilli liderimiz Ulu Öndərimizin doğum günüdür və onun bugün ruhu şaddır. Çünki artıq Qarabağ bizimdir. Artıq Qarabağ Azərbaycandır. Və ona görə ki, bizim cənab prezidentimiz ilə xoşbəxt bir insandır ki, ata vəsiyyətin yerinə yetirdi və artıq qürur mənbəyimiz, Şuşamız bugün azaddır. Və artıq Şuşamızda festivallar, böyük tədbirlər inşallah keçiriləcək bir yaxınlarda. Mən düşünürəm ki, bütün xalqımız sevinir. Ulu Öndərimiz də bugünlər ruhu bizim başımızın üstündədir. Çünki hər zaman millətinə, vətəninə, dövlətinə bağlı bir insan idi. Allah onun ruhunu həmişə şad eləsin. Təşəkkür edirik. Gülyanaq Əhmədova. Buyurun, Gülyanaq. Xoş gördük. Sabahınız xeyir olsun, əzizlərim. Nanə xanım, dünən də naməli və bugün də bizim ATV səhərimizdə bu gözəl xatirələr Ulu Öndərimiz haqqında bölüşmək mənim üçün də çox şərəflidir. Və hər zaman şadam ki, bu sənətdə onların rəhbər elədiyi dövrdə qədəmlərini atan bir sənətçi kimi onlarla xatirələr yaşamışıq, onlarla xatirələr haqqında danışmaq, görüşmək mənim üçün çox xoşdur və hər zaman sevə-sevə xatirləyirəm Ulu Öndərimizi və ondan olan görüşlərimizi. Çox xoşbəxtəm ki, bizə gənc yaşlarımızdan dəyər verən bu insan mənim üçün hər zaman əzizdir, qəlbimdə xatirəsi unudulmazdır. Təmin, buyurun. Sabahınız xeyir olsun. Bizim ziyarlarımız vurğuladı, sənətkarlarımız vurğuladı. Heydərov adı, Ulu Öndərin adı gələndə dünyada bütöv Azərbaycan canlanır və Məsum müəllim qeyd elədiyi kimi Ulu Öndərimizin ruhu şaddır ki, artıq Azərbaycanımız sərhədlərin çəkdi, sərhədlərin bərpa elədi, Qarabağımız azad oldu. Nə qədər ki, Azərbaycan xalqı var, Ulu Öndərlə hər zaman fəxr duyacaq, bir vətəndaş kimi, bir millət kimi qürur yerimizdir hər zaman. Mən istərdim ki, bugün bir-birinə maraqlı sujetlərimiz var və hər kəlməsi bir ordu gücündə olan Azərbaycanı canından artıq sevən Ulu Öndər Heydər Əliyevə aid sujetimizi izləyək.
vətəndaş vətənimizin, xalqımızın taleyi ilə yaşamalıdır. Vətən birdir və hamı bu vətən uğrunda çalışmalıdır, deyirdi Ulu Öndər. Heydər Əliyevin qurduğu yeni Azərbaycanın təməlində torpağa hədsiz bağlılıq, böyük vətən işqi dayanırdı. Görkəmli siyasi xadim deyirdi, milli dəyərlərimizi, milli ənənələrimizi və tarixi yaxşı bilməyən gənc vətənpərvər ola bilməz. Hər bir gənc vətənpərvər olmalıdır. Vətənpərvərlik sadəcə orduda xidmət deyil, vətənə sadiq olmaq, vətəni sevmək, torpağa bağlı olmaq, budur vətənpərvərlik. Bəli, Azərbaycanı canından artıq sevən Ulu Öndərin hər kəlməsi bir ordu gücündəydi. Onun bu ülvü, müqəddəs ideyaları hər bir Azərbaycan vətəndaşını bir amal uğrunda birləşdirib daim tərəqqiyə səsləyirdi. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan. Azərbaycan. Azərbaycan. Ulu Öndər deyirdi, hamımızın ümumi vəzifəmiz xalqımızda vətənpərvərlik, vətənə, torpağa, millətə sədaqət, vətən yolunda şəhidliyə hazır olmaq hisslərini formalaşdırmaq, inkişaf etdirmək və təbliğ etməkdir. Görkəmli dövlət xadimi Heydər Əliyevin tövsiyə etdiyi vətənpərvərliyin təməlində əsas xətt məhz budur. Həmişə və hər yerdə Azərbaycan naminə çalışmaq, ölkənin hər tərəfli yüksəlişinə səy göstərmək, milli mənəvi dəyərləri qorumaq, vətən və xalq qarşısında borc və məsuliyyəti dərk edib əməli fəaliyyətdə rəhbər tutmaq. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. Ümummilli liderimiz Heydər Əliyevin həyat və fəaliyyəti bütün soydaşlarımız üçün vətənpərvərlik, əzimkarlıq, mübarizə və qalibiyyət nümunəsidir. Vətəni, milləti, dövləti sevməyin canlı nümunəsi idi. Elə bu səbəbdən də hər bir Azərbaycanlının qəlbini, düşüncəsini fəth edə bildi. Onun milli qürur, fəxr, fəxarət ünvanına çevrildi. Bu millət heç vaxt unutmaz oğul payını. Bu dövlət yaşadar sənin arzularını. Hər zaman Azərbaycanın ürəyindəsən. Nə qədər insanımı var sən bizimləsən. Heydər Əliyevin işıqlı və əziz xatirəsi Azərbaycan xalqı tərəfindən daim uca tutulacaq. Onun ideyaları və siyasi məfkurəsi əbədiyyən yaşayacaq. Qoy çaylarımız qurumasın, qoy ağaçlarımız kəsilməsin, qoy çırağımız sönməsin. Davam edirik hörmətli tamaşaçılar və Məsum Ərmini fasilə davam edəcək. Səhər paylaşdığınız şəkili gördüm və Ulu Öndər Heydər Əliyevlə təbii ki, bir çox dövlət tədbirlərində görüşmüsünüz, gözəl xatirələriniz var. Nə qədər xoşbəxt bir insansınız bu haqda. Birazdan ifanızdan sonra istəyərdik, çox istəyərdik xatirələri. Elnur da, Elçin müəllim də hamısı yəni öz xatirələrini paylaşsın bugün. Kipriklerin
Bir vətən mülkünə bayaq, gör nə gülüstanım bayaq. Bir vətən mülkünə bax, gör nə gülüstanım var. Nərgizim, yasəmənim, sümbül reyhanım var. Vətən eşqi ilə yaşar indi bütün insanlar. Vətən eşqi ilə yaşar indi bütün insanlar. Verməyə can kimi mən də ona qurban. Vətənim deyəy, vətənimdir mənə məşuqa, onun aşiqiyəm. Deməsin qeyz ki, Leyla kimi canım var. Thank you.
canım var. Qədəmin düşmənə gər qoysa vətən torpağına, onu məhv eləməyə lazım imkanım var. Vasifa varlığını sərf elə öz xalqın üçün, fəxr edib xalq desin, hatəmi devranım var. Təşəkkür edirik, çox sağ olun. Və hörmətli tamaşaçılar, biz bir qısa fasiləyə bağlanırıq. Qısa fasilədən sonra isə gələn qonaqlar öz xatirələri ilə bölüşəcəklər və xüsusi olaraq bunu vurğulamaq istəyirəm. Etibar müəllim, bilirəm ki, siz hər dəfə görüşlərimizdə siz Ulu Öndər Heydər Əliyev haqqında o gözəl, o şirin xatirələrinizi danışarsınız və mən bugün istəyirəm ki, heç bir yerdə, heç vaxt danışmadıqlarınızı ilk dəfə burada danışasınız. Çünki dəfələrlə verilişlərimizə qonaq olmuşsunuz, dəfələrlə sizlə verilişdən kənarda biz hər zaman görüşdüyümüzdə elə deyirəm ki, Etibar müəllim, danışın o illərdən, bilirəm ki, sizinlə ümumiyyət ünsiyyətdə olan hər kəs o anlar, o günlərə təkrar-təkrar qayıdır və qısa fasilədən sonra eşidərik sizi. O öz adını yeni Azərbaycanın banisi olaraq tarixə yazdı. Xalqımızın ürəyində əbədi taxt qurdu. Azərbaycanın qurucusu və memarı Ulu Öndər Heydər Əliyevin adı hər zaman qəlbimizdədir.
Teşekkür ederim Gülyana Hanım. Çok sağ olun. Bilirim ki Ulu Önder sağlığında da siz bütün devlet tedbirlerinde çıkışlar eləmişsiniz. Ve en çok da ben düşünürüm ki o güzel məqamlar sizlere kismet olubdur. Kulis arxası görüşler. Ve dəfələrlə xatirlərinizle paylaşırsınız. Ama ötən gün biz Nalevli'de de bu haqda danışdıq. Neçə yaşında adamısınız siz? Əslində mən dünən ola bilər neyse 26-27 o yaşlarıydı. Bəli. Mən əvvəlcə deyim ki, bu gözəl məni də Ulu Öndərimiz olan sevgisindən Vasif Arifoğlu musiqisini bəstəyib, sözləri isə Aydın Kərimovundur. Aydın Kərimov da saqqalımız və Ulu Öndərə böyük sevgisi olan bir insandır, sağ olsunlar. Və mən onu deyərdim ki, təbii ki, Ulu Öndərimizlə xatirələrimiz həddindən artıq çoxdur. Çox yaxşı yadımdadır ki, ev məclislərində də olmuşuq, ailə tədbirlərində də, istər dövlət tədbirlərində, İdar Əliyev Sarayında, Gülistan Sarayında hər zaman o anı gözləyirdik ki, konsert bitəcək və o gələcək sənətçilərlə görüşəcək. O görüş üçün o qədər həsətlə, belə heyranlıqla durub sıraya düzülüb gözləyirdik ki, indi gələcək və biz xoş məsum üzüylə, o nurlu üzüylə, onun baxışlarında bir həm ciddili, bir zəhəm vardı, bir də üzündəki nuru var idi ki, elə bir bizə yaxınlaşanda biz doğma bir insan, atamız, babamız, belə o qədər cana yaxın, biz onu o qədər sevirdik ki, və hər tədbir özü də yadında saxlayırdı, kimlər çıxış edir və kimlər sonluqda var, soruşurdu. Hanı, bir dəfə biz tələsif getmişdik, yaxşı yadımdadır, soruşur ki, hanı bacılar, niyə yoxdular? Bir dəfə də arxada durmuşdu. Axtardı gözü çağırdı ki, bir yaxın gəlin, yaxın gəlin. Və ilk dəfə də qarşısında Şahnaz Muğamı ilə çıxış etmişdim Gülistan Sarayında. Çağırdı, xəbər göndərdi ki, köməkçisindən gətirin o qızı yanıma. Mən yaxın, mən bəlkə də gənc idim, hiss etmirdim o anları. Yaxınlaşdım, iki prezidentin, dövlət başçısının arasında tez stol qoydular, otuzdurdular, bir xeyir dua verdi, yaşımı soruşdu. Bir sığal çəkdi başımı, alnımdan öpdü ki, çox gəncsən, 23 yaşım var idi ilk dəfə onun qarşısında çıxış edəndə. Bəs o gündən... Həyəcan, o qədər mən biləm ki, siz həyəcan yaşamışsınız. Çox həyəcan, artıq ikinci dəfə özü, o qızlar olsun, ikinci dəfə Gülyaz xanımdan Heyrat-ı Muğamı ilə çıxış etdik. Amma xoşbaxt sənətkarlardansınız ki, siz. Çox, çox, çox çıxışlarınız olub. Gənc dövrünüzdə sizi, bax belə, ümumili lider Heydər Əliyevlə görüşləriniz olub, belə gənc yaşda. İlk olaraq elə bacılar adına da hər dəfə soruşurdu, hası Gülyazdı, hası Gülyanaxdaxıdadı, mən elə bunlara bacılar deyirəm. Eçim müəllimdən Elnurun da o görüntülərini təqdim edəcək. Biz elə Eçim müəllimdən, Elnur müəllimdən bir yer qarşısında Heyrat-ı Muğamını elə bir yoxumuşduq. Bir yəkdə. Bəli, bəli. O xatirələrimiz də var. Bəli, sarayda oxumuşdu. Bir dəfə də ev məclisində yaxınlaşdı. Mən ala göz oxuyurdum. Bayaq məsum müəllim gözəl sənətkarımızın oxudu. Onu çox sevirdi. Həm gəldi, əlimdən tut daxıra qədər oxudu. Və eyni zamanda dedi ki, mən Arzu qızım mahnısını istəyirəm oxuyasam. Onun nəvəsinin adı Arzu idi. Biz başladıq Arzu mahnısını. Bir qəşək, maraqlı bir rəqsi də var idi. Yəni, o qədər ondan şirin xatirələrimiz var ki, o tədbirlər üçün çox darıxırdıq ki, tez-tez olsun. Təşəkkür edir Gülyan xanım, çox sağ olun. Etman müəllim, təbii ki, biz indi sizin xatirələrinizi paylaşdıqca görüntülərimiz var, onları da təqdim edəcək. İstəyirdim ki, Etman müəllim ilə danışdıqca gözəl xatirələr haqqında biz görüntülər də təqdim edək. Televiziya haqqında danışaq. Televiziya haqqında danışa bilərik, nədən istəsəz danışa bilərik, amma nədən danışsaq? Yəni, televiziya ilə bağlı xatirələrdən. Bəli, bu günün gündəmində Heydər Əliyevdir və nədən danışsaq ancaq onun ətrafında danışa bilərik. Bilirsiniz, bizim çoxumuz fəxr eləməliyik ki, əslində biz ki, indi bax burada əyləşənlərin də əksəriyyəti Heydər Əliyevin müasirləridir. Çünki bu da bir taleyin lütfüdür ki, biz onun müasiriyik. Amma iki qat lütfü ondadır ki, biz onlarla, deməli ki, burada əyləşənlər şəxsən tanıyıb onu, görüşüb. Efendim, məsələn, baxın, ne şəkillər gedir hal-hazırda. İstəyir mi bu şəkillər haqqında şərhlərinizi işləyək? Baxın, elə bax, indiki şərh, indiki əyər, bax, bu gördüyünüz. Çox maraqlı bir məqam, indi bunlar tez-tez dəyişir, mən hamısı şərh eləsəm, biraz çatdırmaram. Bunlar şəkillər axır. Saxlayaq, əgər mümkünürsə, şəkilləri etmən mənim danışdıqca, saxlayaq, bu haqda danışaq. Məsələn, bu Türkiyədə olub, zirvə toplantısıydı Türk Milli Xalqlarının, onda da görüş olub. Amma mən bundan öncə gördüm bir şey, o diqqətimi çəkdi. Burada da yaradıcı insanlar, bayaqdan deyirlər ki, Heydər Əliyevin yaradıcı insanlara diqqəti, ona
qayğısı. Həqiqətən də bu çox böyük olub. Mən də bunun şahidi olmuşam. Çünki 1979-cu ildən mən Ulu Öndərin rəhbərliyi etdiyi təşkilatda, deməli, Respublika rəhbərliyi etdiyi dövrdə o mədəniyyət şöbəsində çalışmışam. Və bütün o yararcı təşkilatlarla, Mədəniyyət Nazirliyi ilə nə Respublikada keçirdisə biz orada fəal iştirak edirdik. Mən şahidiyəm ki, bizim çox görkəmli sənət adamlarının da o cümlənin də xüsusən gənclərin də inkişafında Heydər Əliyevin şəxsi xidməti nə qədər böyük olub. Bəli. Və çox insanlar vardı ki, indi onların adını çəkmirəm, bizim onları çox gözəl bir sənət insanları kimi tanıdığımız adamlar bu şəkildə İngiltərədədir. Bax, bunu saxlayayım, mən bundan bağlı bir fikir deyim. İndi bu yarımçıq qalan cümləmi tamamlayayım, sonra keçim. Çox böyük simalar var ki, mən onların adlarını çəkmirəm. Amma böyük insanların da bəzən böyük bir qəbahətləri olur. Da aralarında bir nəsə bir incikliyi olur. Mən onun da şahidi olmuşam ki, Heydər Əliyevin müdaxiləsi ilə bizim hamımızın sevdiyi insanlar olduğu üçün adlarını çəkmirəm. Onların arasındakı o kiçik ixtilaflar, nəsə o dedikoduları da o necə əridib, o buzlar əridən kimi və yenidən o gərginlik. Və nə üçün bu enib? Çünki o adamların hər biri Azərbaycan mədəniyyəti üçün görkəmli idi. Və qoy onlar sənətlə məşğul olsunlar, aralarında paylaşmasınlar. Kim yaxşıdır, kim pisdir, kim birincidir, kim ikinci. Hər kəs birincidir öz səviyyəsində və hər kəs Azərbaycanın tarixi şəxsiyyətindən o yolu, o tövsiyəni eşidəndən sonra o aradan onlar da qalxırdı. İndi bu şəkil deyirsiniz. Deməli, bəlkə də çox insanlar bilmir. Məncə bu 1995-ci il idi deyəsən, Rəşid Beybutovun növbəti ad günü ərəfəsində Heydər Əliyevin bir sərəncamı çıxmışdı, onu qeyd olunmasına bağlı. O maraqlanmışdı, demişdilər ki, nə kaset tapılmışdı Rəşid Beybutovun, nə diski var idi, o vaxt təzə çıxmışdı diski, amma plastinkası da yox idi. Və bu əlaqədar şöbəyə, o cümlədən Mədəniyyət Nazirinə zəng edib deyəndə, hamı demişdi, kaset fabriki bağlanır, bestlərin vaxtından vallar buraxılmır, məsələ belə. Belə oldu ki, o mənə dedi, sən bu işlə məşğul ol və bunu mümkündür, dedim, təbii ki, sizin verdiyiniz hər hansı bir tapşırıq yerinə yetirməlidir, bu da şərəfdir. Və qısa zamanda Rəşid Beybutovun həm diski, həm deməli ki, ümumiyyətlə, musiqi albomu Türkiyədə istehsal olundu, gətirdi və ona təqdim elədim. Onun sevdiyi mahnılardan ibarət, çünki o mahnıları bir-bir seçdiyi mahnılar orada öz əksini tapmışdı. Dedi, bu işi davam eləyin və o vaxtda Rəşid Beybutovdan sonra bizim Qara Qarayevin, Fikrət Əmirovun, Cövdət Hacıyevin, o cümlədən Rauf Hacıyevin, Mirzə Babayevin, İlhamə xanımın və digər indi mən saysam çox böyük çeşiddə insanların ilk albomları hazır oldu. Bu şəkil ki, indi və yaxud biz baxırdıq, orada mən onları ona təqdim edirəm. O da deyir, bəli, bəli, mənim tavsiyəm olmuşdu. Çox yaxşı ki, bunlar oldu, bu işi davam eləmək lazımdır. O şəkil o anda çəkilir. Amma burada müxtəlif, bu, bax, həmən bu vaxtdır. Və o zaman Ebru Gündəş də Bakıya səfər etmişdi. Sevil xanımın bir mahnısını ifa etdi. Əsirgəmə məndən dualarını. Bu da xaricdə mənim çıxan jurnalda bir Azərbaycan haqqında yazımdır. Heydər Əliyev tanış olur və öz rəyini mənə bildirir. Bu da o zaman çəkilən bir şəkildir. Ümumiyyətlə, baxın, bax, mən niyə, bu birinci rəhbərlik dövrü Sovet dövrüdür. İkinci onun rəhbərlik Azərbaycana bir müstəqillik dövrüdür. Amma o dövrdə də, bu dövrdə də Heydər Əliyev dəstixətti. Demək olar ki, eyni olub. Hər kəsə məhəbbət, bütün xalqın birliyi, bütövlüyü uğrunda mübarizə və xüsusən də yaradıcı ziyalara. Nə üçün? Çünki insanların mənəvi həyatında, insanların mənəviyyatının formalaşmasında musiqinin, ədəbiyyatının, çox incəsənətin çox böyük rolu var idi və o, hər bir mədəniyyət xadiminə xüsusi diqqət ayırırdı. Bunların da çoxunu şahid olmuşuq. Bəstəkarlara, rəssamlara, Səttar Bəhluzadəyə çox dəstək olub. Mikail Abdullayevə çox dəstək olub. Yəni, saymaqla bitən deyil o tatillər. Etmələ, uzun illər televiziya rəhbəri olmuşsunuz və təbii ki, sizin verilişləri izləyə-izləyə bir nəsil böyüyüb və heyranlıqla izləmişik verilişlərinizi və hər birimizin qəlbində sizə qarşı böyük bir məhəbbət var, xüsusən də televiziya işçilərinin. Sonra daha sonra sizin həyatda da üzrə gəldikdən sonra, görüşdükdən sonra bu, mən düşünürəm ki, hər bir televiziya işçisi üçün də böyük bir fəxirdir. Televiziya ilə bağlı, verilişlərlə bağlı, mən çox maraqlıdır, heç bir zaman bu haqda danışmamışsınız. Ulu Öndərin fikirləri, təbii ki, televiziyamızda çox inkişaf elədi Ulu Öndər Heydər Əliyevin zamanında. İstərdim bu haqda danışasınız.
çok maraklı müziğe toxundunuz. İndi siz eşitmemiz, mənim danışdıqlarım ama mənim bir hatta elmi məruzlarım da var. Heydər Əliyev Azərbaycan televiziyası. Çünkü bir var tamaşaçının gördüğü, bildiği dinleyici. Bir de ümumiyyətlə Azərbaycan rəhbərləri çox olub. Yəni Azərbaycan Cumhuriyyəti ilə ilk illərdə qurulandan təbii ki o vaxt televiziya yox idi. Amma televiziya olduğu illərdə də Azərbaycanda müxtəlif adamlar rəhbərlik edib. Və nəinki Azərbaycana, və dünya liderləri arasında tək-tük adam taparsınız ki, ümumiyyətlə öz siyasi mövqeyini, öz rəhbərlik dəsti xəttini, yəni xalqa nümayiş etdirəndə, dövləti idarə edəndə televiziyadan bu qədər məharətlə istifadə eləsin. Heydər Əliyev burada birincidir bəlkə də. Bəlkə də birincilərdən biridir. Amma mənim fikrimdə birincidir. Çünki bu 69-cu ildə hələ hakimiyyətə gələndə ilk diqqət ayırdığı oldu televiziya. Və ilk lider idi ki, onun hər bir addımını televiziyaya başladı işıqlandırmağa. O televiziyadan, çünki böyük geniş auditoriyanı bütün insanları səfərbər etmək üçün istifadə edirdi. Bəli. Bu bir deyirəm, yəni bu bir çox geniş mövzudur. Mən sizin dediniz, ötəri keçirəm bunun üstündən. Və o, mən şahid olmuşam onun televiziyanın maddi texniki bazasının inkişafında necə böyük xidmətləri olub. Televiziyanın özünün proqram siyasətində necə müdaxilə eləyib. Televiziyanın hər zaman, mən o zaman bir televiziya vardı, 70-ci illərdə, 80-ci illərdə dövlət televiziyası. Və bir məsələ də var ki, özəl televiziyalarında yaranmasına, inkişafına Heydər Əliyevin müstəsna xidməti olub. Bunun bir şahidi kimi də deyə bilərəm ki, bəlkə də çoxu bilmir, bir prezident başqa dövlətə gedəndə, bilirsiniz ki, proqram əvvəlcədən tərtib olunur, o təsdiq olunur, orada o proqram əsasında qurulur. Amma Heydər Əliyev hətta 1994-cü ildə ilk dəfə rəsmi Türkiyə səfəri zamanı bu çərçivəni qırdı və nəyin sayəsində ki, bir diqqətini çəkmişdi özəl televiziyalar. Niyə bu qədər belə bir diqqət çəkir, niyə bu qədər böyük rəğbətlə qarşılanır tamaşaçılar arasında? Və bir özəl televiziyanı o, getdi, ziyarət elədi. Və bu proqramı da daxil deyildi. Bəli. Amma rəsmən getdi və orada da çıxış etdi, müsahibəsi onun yayınlandı. Bu, böyük bir hadisə idi və gözü ilə gördü ki, o özəl televiziyaların necə böyük inkişafı var, necə böyük təsiri var. O Azərbaycanda bəlkə də onun o səfərindən sonra yaranan televiziyaların daha sürətlə yaranmasına, inkişafına real imkan yarandı. Mən xoşbaxtam ki, Heydər Əliyevlə də dəfələrlə xarici səfərlərdə olmuşam, ondan dəfələrlə müsahibələr də almışam və bu mənim həyatımda silinməz iz buraxıb. Bir də Yaşa Prezidentim Yaşa layihəsi ki var idi. Bəli. Ulu Öndər Heydər Əliyevin səhhəti ilə bağlı nasıl yaşandı? Məhz Türkiyədə, orada kanalların birində... Birində deyil, 8 kanalda yayınlandı. 8 kanalda, həmin o klip. Və bir kanalda isə o bir saat başı yayınlandı. Belə şey olmamışdı. Bəli. Yəni, dünya praktikasında, yəni Türkiyənin özündə də olmamışdı. Və demək olar, bütün kanalların adlarını çəkmirəm. Bir çox kanallarda ona keçmiş olsun diləyi ilə hətta ana xəbərdə belə keçmiş olsun diləyi ilə o mahnını səsləndirdilər. Yaşa prezidentim, yaşa mahnısının sözləri bugünə qədər yadımızdadır və bütün Azərbaycan musiqisinin, sənətini çox tanımış nümayəndələr də o nəğməni ifa eləmişdilər. O da bizim studiyada hazırlandı. Bəli. Və bir gecədə hazırlanan iş, sonra mən getdim Türkiyəyə, orada da yayınlandı. Özü də çox bəyənmişdi bunu və çox xoşal olmuşdu, dinləmişdi və görmüşdü də. Ümumiyyət tamaşaçılar, mən istədim ki, biz indi qısa fasiləyə bağlanırıq. Amma həmin o sizin o hazırladığınız o proyektin istərdim ikinci hissəsini də bu yaxınlarda etibar mənim hazırlayasınız. Belə fikriniz, ideyanız var mı? Onlar çox ideyalar. Çox ideyalar çox. Çox. Qısa fasiləyə ayrılırıq. O bayrağımızı ən yüksək zirvələrə ucaltdı. Əsgarı ömrünün sonuna dək vətən üçün çalışdı, yaşadı. Əfsanəvi dövlət xadimi, böyük şəxsiyyət Heydər Əlizaoğlu Əliyevin adı hər zaman könüllərdədir. Heydər müəllim, buyurun, söz sizdədir. Təbii ki, Nani xan, bizim hörmətli ziyalımız və gözəl sənətkarımız vurğuluyor, çox xoş xatirələrini deyir. Təəssüf ki, mənim o devirdə yəni ifaçı olmamışam. Şükür Allahın bu gündəki o ənənə davam edir. Biz də hal-hazırda muğam müsabiqəsindən başlayaraq hər zaman
Cənab Prezidentimizin qayğısını görmüşük. Nəinki muğam sahəsində, bütün istər rəssamlar, istər şairlərimiz, yazıçılarımız, bütün sənət adamları hər zaman dövlət başçımızın qayğısını görürlər, istər mükafat alınması, istər fərdi təqaüdlərin verilməsi, istər evlə təmin olunması. Yəni bu da gənc ifaçılar üçün stimuldur ki, gələcəkdə biz də çalışaq o etimadı doğrulda ki, biz də o belə deyək, fəxrlə biz də o nailiyyətlərə nail olaq. Mən indi Ulu Öndərimizin sevdiyi hər zaman xalqımız, millətimiz bilir ki, onun xüsusi sevdiyi, bəli, bütün Azərbaycan musiqisini sevir, amma xüsusi sevərək özünün ifa elədiyi belə deyək, o mahnılardan biri xalq mahnısı küçələrə səpmişəm. Buyurun. Küçelere süsetmişem, küçelere süsetmişem. Yar gelende toz olmasın, yar gelende toz olmasın. Hele gelsin, hele gelsin. Müşriqin yanında dal ginən sənə qurban, istəsən bu canımı al ginən sənə qurban. Sən müşriqin yanında dal ginən sənə qurban, istəsən bu canımı al ginən sənə qurban. Bir kara
huzuruna bir karada. Bir kara dolundur kolları bağlı. Gel çekme sineme sen hicrata. Gümüş topluğunda hasene kurban. Gel çekme sineme sen hicrata. Gümüş topluğunda hasene kurban. Sen müşrikin yanında kal yine sene kurban. İstesen bu canımı al yine sene kurban. Sen müşrikin yanında kal yine sene kurban. İstesen bu canımı al yine sene kurban. Sen müşrikin yanında kal yine sene kurban. İstesen bu canımı al yine sene kurban. Sen müşrikin yanında kal yine sene kurban. İstesen bu canımı teşekkür ederim. Çok sağ olun Fermem. Çok sağ olun. Evet tamaşaçılar, şimdi biz de bir görüntü teklif edeceğiz. Ben öten Nanerver içinde de öten gün oldu. Bütün bu tarihi günleri, anları, məqamları tabii ki təqdim etmişdik tamaşaçılar. Ama ne kadar da baksaq, yine de baxmaq, izləmək istəyirik. Ben hiç bilmirdim ama biraz önce Vulkan Xalq Artisti Elçin Aşmaq söyledi ki, Nanə xanım, hiç bilirdiniz ki, Ulu Öndərin o ifası, Alagöz mahallısının ifası zamanı biziydik müşahid edin. Dedim, bilmirdik. Təklif edirəm ki, görüntüləri izləyək. Daha sonra Elçin müəllimin xatirələrini və Nurun xatirələrini eşidək, izləyirik. Ay kız menden yüz döndürme, amandır. Ay kız menden yüz döndürme, amandır. Hasretinden her zaman, hasretinden her zaman. Gözüm kaldı bu yollarda. Buyurun. Eçmen. Valla ben de salamlayıram. Çok güzel bir günde bizim Ulu Öndər'in bu günlerim, yani Azerbaycanımızın qurucusu, müasir Azerbaycanımızın qurucusu Ulu Öndər'in xatirəsinin ışığına yığışmışıq. Çok Nanə xanım, yani burada menden hem sənətçə, hem yaşça büyük insanlar var. Onlar yani daha çok xatirələri var. Ama çok xoşbəxtik ki, şəxsən mən də Elnur da Ulu Öndər'lə dəfələrlə görüşmüşük ve onun yaxşı mənada onun sığalını görmüşük, həqiqətən onun qayğısını görmüşük. Bu tədbir haqqında qısaca danışım ki, Etibar müəllim qeyd elədiyi kimi Rəşid Beyfudovun yubileyi ərəfəsində Ulu Öndərin xüsusi sərəncamı olmuşdu və filmlər gedirdi. Mən o filmlərə baxmışdım və orada Ulu Öndər söylədi ki, mən demək, vagonla gedirdik, yəni Rusiya, Moskvaya, səfərə və Rəşid Beyfudov da həmin qatardaydı. Ulu Öndərin onu dəvət edir və söylüyor ki, Rəşid, bir bu bax bu gözəl, orada da belə o rusça beryozu deyirlər də, ağaçları. Aha, onlara bax, nə təəssürat keçir səndən, hansı mahnı oxumaq istəyərsən? Və orada Rəşid Beyfudov Alagöz mahnısını oxuyur. Bilirsiniz ki, Ulu Öndər xüsusi o mahnını sevirdi. Məlum bilirdik, yəni o səbəbi də. Yəni ona görə bu mənim hafizəmdə qaldı. Sözün düzü sabahsı gündə biz tədbirdəydik. Elə bəlkə də elə həmin axşamı tədbirdəydik. Bizi də ora salmışlar. Biz orada iştirak edirdik Ulu Öndərin qarşısında. Və orada dünyanın bir çox yerlərindən məşhur müğənnilər gəlmişdi, vokalistlər. Ulu Öndər dedi ki, mənə deyin görüm, mən Rəşidin ifasında daha çox bütün mahnılarını sevirəm. Amma daha çox sevdiyim mahnısı hansıydı? Mən istəyirdim həmişə onu oxusun. Bir neçə adamı dəvət elədi, özü məşhur insanlar. İndi adını çəkmirəm. Onlar yəni onun istədiyini deyə bilmədi. Mən də sözün düzü filmə baxmışam deyə bilirəm də. Mən amma mənim yaşım imkan vermir. Həm də ki mən o qaydalara poza bilmərəm. Haqqım yoxdur. Mən onda bizim Polat müəllimlə, Siyavuş Kərimi və də Fərad Bədəlbəyli yaxın masada əyləşmişdilər. Mən onların üçünə dedim ki, mən bilirəm. Dedilər ki, nədir? Dedim ki, Alagözdür. Cahangir Cahangirovun Alagöz. Dedi, dəqiq. Dedim ki, 100%. Bunlar biraz tərəddüd edildi. Siyavuş müəllim dedi ki, başda, ifa ilə. Mən elə balaca barmağımı gəzişdim Elnurla və Kamran Kərimov, nağra ifaçısı. Bəli.
Bəli, onu mən ifa, balaca ifa elədim. Sözün düzü, Ulu Öndər də demişdi, tapın görüm hansı mahnıdır. Aha. Mən tapdım, o orada. Mən tapdım, gördüm ki, Ulu Öndər götürdü, mikrofona belə vurdu, dedi, sən dayan. Mən dedi, yəni sən demə də. Elə mən saxladım, qorxdum, dedim, yəqin səhv elədim. Başladı və Ulu Öndər, belə biz ifa elədiyimiz notdan, həmin notdan Ulu Öndər o mahnını ifa elədi. O tarixi kadrlar həmin kadrdır. Və inanın Nane xan, bəli, həmin kadrlardır. Orada ifa eləyən xoşbəxt sənət ifaçıları bizik, mənəm, Elnur və Kamran Kərimov. Və ondan sonra Ulu Öndər dostlarımız da söylədiyi kimi, həmişəki kimi gəldi, yaxınlaşdı, birbaşa gəldi, bizlə görüşdü. Və xüsusi tapşırdı ki, bu iki uşaqları, onda biz lap yaşımız az idi. Heç, dedi ki, bunları gələcəyi çox yaxşıdır. Bunları diqqətinizdə saxlayın ikisini də. Və bu artırmanız çox xoşuma. Onda Teymur Göyçəyə və dedi. Bəli, bəli, bəli. Bu da Mənsum müəllimlə biz bir tədbirdə iştirak eləmişdik. Dədə Qorqudun yubileyi idi. Və mən istəyərdim Nana xan, bu xatirələrimiz həddindən artıq çoxdur. Vaxtı nəzərə alaq. Mən istəyərdim ki, Elnur müəllimdə bir gözəl xatirəsi var. Elnurun istərdim ki, Elnur rəhmətovun da şəklini baxaq, bizi izləyək şəkli. Aha, bu Elnur. Nə gözəl tarixi bir məqam. Nana xanım, hər vaxtınız xeyir olsun. Mən də sizlərə salam verirəm, qonaqlarımızı, televiziya tamaşaçılarımızı. Həqiqətən biz özümüzü xoşbəxt musiqiçi sayırıq ki, məhz Ulu Öndərlə, necə deyərlər, xeyir duasını almışıq. Ulu Öndərin qarşısında çıxış eləmişik, onun əlini sıxmışıq. Aha. Yəni, o onun böyüklüyüdür ki, bilirsiniz ki, Heydər Əliyev hər bir nəyin ikinci sənətə, hər bir insana xüsusi qayğısı vardı, xüsusi diqqəti var idi. Bəli. 2001-ci ildə, yanvar ayının 25-də bu ümumilli liderimizin həyata keçirmək istədiyi planlarından biri reallaşdı. Aha. Fransada, Strasburgda Azərbaycanımızın bayrağı dalğalandı. 2001-ci il yanvar ayının 25-də. Biz də musiqiçi olaraq Elçin, mən, bir də Kamran Kərimov o tədbirdə iştirak edirdik. Təbii ki, orada incəsənət xadimləri çox idi. Heç vaxt yadından çıxmaz. Hər dəfə də Fransaya səfər olanda, Strasburgda səfər olanda məhz həminki gün yadımıza düşür. Aha. İkinci mərtəbədə orada biz instrumental rəqslər ifa elədik, digər əsərlər ifa elədik. Ulu Öndərlə məsafəmiz hardasa olardı bir 2 metr, 3 metr. Biz orada Heydər Əliyevin gözünün yaşarmağını gördük. Bu həm sevinç gözyaşı idi ki, artıq arzuları reallaşırdı. Azərbaycanımız günü gündən inkişaf edirdi. Bilirsiniz, həqiqətən fəxirdir. Qürur duyuram ki, misal, mən də, Elçin də ki, Heydər Əliyevlə bir dövrdə yaşamışıq, onun xeyir duasını almışıq. İnanın, mən səhər bu şəkilləri görəndə, mən də fəxr hissi keçirdim sizin yerinizə. İnanın, o qədirdim, nə qədər gözəl, xoşbəxt bir andı və sizə nəsib olub bu gözəl bir məqamdır. Və ilk dəfə vaxtı danışırdıq sizinlə. Çox təşəkkür edirəm sizə. Mənsum əlimi də... Bəli. 2001-ci ildə. Strasburgda, Fransada Avropa Şurasına daxil olmamızın bir illiyi münasibəti ilə bir tədbir də keçirildi. Biz həmin tədbirdə iştirak edirdik, ailəsi ilə, nəvələri, hamısı orada iştirak edirdilər. Canlı-canlı Elnur qardaşımın sözünə qüvvət olaraq deyirəm ki, yəni o Azərbaycan milli musiqisinə o qədər heyran idi, milli musiqimizə, muğamımıza, zəngulələrimizə, tarın, kamanın belə hər pərdəsinə diqqət edən insan idi. Hətta sözün vurğusuna belə ki, onu loru dilinlə, dədə-baba dilinlə, irrəhmin gəlsin deyirdi, irrəhmin də deyə bilər, irrəhmin gəlsin. Hər şeyə diqqət edir və onu sonra analiz edirdi. Orada da mən şahid oldum ki, Avropa Şurasının binasında biz canlı-canlı bütün o dövlətlərin nümayəndələrinə konsert verən zaman biz ki, mikrofonsuz orada o çıxışlar elə, o sevincindən onun gözünün yaşardığını mən də orada gördüm. Yəni, ona qüvvət olaraq deyirəm, o çox sevirdi millətinə, dövlətinə, musiqisinə, mədəniyyətinə çox bağlı insanı. Təbii ki, Mənsum müəllimin şəklini səhər görmüşəm. Hər zaman görürük o şəkillər, amma bu yuxusu olaraq istəyirəm ki, tamaşaçılar izləsinlər. Mənsum müəllimə, elə bu şəkil haqqında sizin şəhərlərinizi eşidək. Simari Manı var, İspurkan Xalqar, Simari xanımı salamlayırıq burada. Bu, deməli, İranın rəsmi səfərdə idi. 2002-ci il mayın 18-20 arası. Abbas Əlməm də o səfir idi, mən Abbas Əlməm salam verirəm. Xalq artisti Zamiq Əliyev, Ədalət Vəzirov, Simara xanım və mən orada iştirak edirdik. Və orada 15 dəqiqə nəzərdə tutulmuşdu ki, bir musiqi. Bəli. Və bizim səfirin baxçası var, dostlarımla bir çox olmuşuq orada. Aha. Və orada 15 dəqiqə ifa elədik və o dedi ki, davamı varmı? Aha. Dedilər ki, bu qədər nəzərdə tutub. Amma dedi, mən istəyirəm ki, burada Azərbaycanın muğamı, Leyli burada, Məcnun burada, muğamımız burada. Düz bir saat
Nana xanım. Əlavə biz orada çıxış elədik və sonra dedi ki, Qarabaş kəsəsini oxuyun. Biz Qarabaş kəsəsini oxuduq və dedi ki, gəlin şəxı çəkdirək. Bəli. Və bizdən şəxı çəkdi və oradan da göstəriş verdi ki, sabah mənim təyyarəmdən uşaqlar Bakıya və bizi öz təyyarəsi ilə sabah olsun günü Bakıya qaytardı. Biz dəfələrlə oldu. Və ilk dəfə ilk görüşümüz isə 94-cü ildə Füzulinin böyük yubileyinin yekun konsertində Heydər Əliyev adındaşın sarayda biz Gülyaz xanımla Leyli Məcnun kompozisiyası oxuyurduq görüş pərdəsindən. O geyimdə. Sondakı o arxaya gəldi, bizi gördü belə, mənə baxdı, Gülyaz xanıma baxdı belə. Dedi ki, bax bunlar gənc Leyli Məcnunlar, nə yaxşı bax belə gənclərə yer vermişsiniz. Görkəmlərə də oxşuyur, səslərə də oxşuyur. Bax bunlara yer vermək lazımdır. Elə ondan biraz sonra mənə əməkdar artist fəxri adını verdi, Gülyaz xanıma verdi. Yəni demək istəyirəm ki, ilk elə o görüşdən ki, o heç kimi diqqətindən kənarda qoymurdu. Bilirsiniz, və xüsusi olaraq o Azərbaycanın muğamını çox sevirdi, musiqisini çox sevirdi. Çünki vətəninə, millətinə çox bağlı bir insan idi. Təşəkkür edirik. Qeyradi bir insan idi. Çox sağ olun, Mənsu müəllim. Təbii ki, bu xatirələrinizin davamını işləmək istəyirik. Qısa reklam fasiləsindən bağlanırıq. Hörmətli tamaşaçılar, davam edəcək. O bayrağımızı ən yüksək zirvələrə ucaltdı. Yarı ömrünün sonuna dek vətən üçün çalışdı, yaşadı. Əfsanəvi dövlət xadimi, böyük şəxsiyyət Heydər Əlizaoğlu Əliyevin adı hər zaman könüllərdədir. Olaraq tarixə yazdı. Xalqımızın ürəyində əbədi taxt qurdu. Azərbaycanın qurucusu və memarı, Ulu Öndər Heydər Əliyevin adı hər zaman qəlbimizdədir. Hörmətli tamaşaçılar, mən qısaca olaraq indi davam edirik verilişimizi. Sponsorumuz haqqında danışmaq istəyirəm. Öndər Tulum bacı, mən istədim ki, biləsiniz, bizi izləyən tamaşaçılar, ekran qarşısında bizi izləyən tamaşaçılar bilsinlər ki, Öndər Tulum bacı sayəsində Azərbaycanda məhz, belə deyək də, sonsuzluqdan əziyyət çəkən göstərək görüntüləri, sonsuzluqdan əziyyət çəkən və uzun illər övlad sahibi olmaq istəyənlər müraciət eləyə bilərlər. Ötən gün bir xanım mənə yazmışdı, təsəvvür edin, 5 övladı dünyaya gələcək müalicələrdən sonra Azərbaycanın nəsli, bax, belə gözəl həkimlərin sayəsində artmaqdadır. Mən istədim ki, xüsusi olaraq əlaqə nömrələrini söyləyim, 051-970-4050 nömrəsidir. Biz davam edirik və bizim həddindən artıq çoxlu sujetlərimiz var. Biraz öncə Etibar müəllimlə də bu haqda danışdıq və təbii ki, bura gələn qonaqlarımız da məhz Ulu Öndər Heydər Əliyevin mədəniyyət sahəsinə nə qədər böyük bir diqqət göstərdiyi haqqında danışırıq və istərdim ki, sujetimizi izləyək bu haqda. Dahi şəxsiyyət Heydər Əliyevin incəsənətə meyli hələ uşaqlıq illərindən formalaşır. İllər keçdikcə onun sevgisi də böyüyür. Və zaman gəlir, o canı qədər sevdiyi ölkəsinin mədəniyyət və incəsənətinin keşişçisinə çevrilir. Mədəniyyətimizi, ədəbiyyatımızı, incəsənətimizi ziyalının hörmətini qaldırsa, bu qədər bələlərdən, çətinliklərdən, cəmiyyətimizdə olan bu mənfi cəhətlərdən tez xilas ola bilər. Heydər Əliyev mədəniyyəti xalqın böyük sərbəti hesab edirdi. Elə ona görə də mədəni-mənəvi dəyərlərin qorunması, təbliği və yeni estetik düşüncəyə məxsus əsərlərin yaradılması üçün mümkün olan hər şey edirdi. Mədəniyyətimizin elə bir sahəsi yoxdur ki, Heydər Əliyev qayğısından bəhrələnməsin. Musiqimiz, teatrımız, kino sənətimiz, heykəltaraşlıq və rəssamlığımız, xalça sənətimiz də bugünkü inkişafında Ulu Öndərin çox dəyərli ideyalarından bəhrələnib. Üzeyir Hacıbəyevin yazdığı hər bir əsər, hər bir not vərəqi bizim üçün qiymətlidir. Heydər Əliyev Azərbaycan mədəniyyətinin inkişafında yeni bir dövrün əsasını qoydu. Mədəniyyətimiz, milli mənəvi dəyərlərimiz beynəlxalq aləmdə tanındı. Heydər Əliyev mədəniyyətimizi yaradan, onu inkişaf etdirən insanların əməyini yüksək qiymətləndirir, onların daim qayğısını çəkirdi. Onun böyük diqqət və qayğısı ədəbiyyat və incəsənət insanlarını daim ruhlandırır, yeni-yeni yaradıcılıq işlərinə sövq edirdi.
O şəxsən özü tamaşa, konsert salonlarında iştirak edir, dəyərli fikirlərini bölüşürdü. Fidan xanım və Roman xanım Azərbaycanın musiqi sənətinin opera musiqisinin klasik musiqi sənətinin tarifinə böyük, gözəl, qızıl səhifələr yazmışdır. Heydər Əliyevin ən ali məqsədi xalqı xoşbəxt gələcəyə qovuşdurmaq idi. Böyük əzmi, uzaq görənliyi sayəsində o bu arzusuna çatdı. Yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan. Heydər Əliyev Azərbaycan adlı zəngin məmləkəti dünyaya tanıtdı və özündən sonra Azərbaycanımızı çiçəkləndirən varis qoydu. Bir dövlət qurdun nümunə cahana, sənin adın şöhrətli. Bir oğul bəxş etdin Azərbaycana, həm güclü, həm qeyrətli. Bir dövlət qurdun nümunə cahana, sənin adın şöhrətli.
ettin Azerbaycan'a. Bir serkerde gayretli. Sen bil ki ilhamlı Azerbaycan çok zeferler gözleyir. Yaşa yaşa Azerbaycan, yaşa yaşa Azerbaycan, yaşa anam Azerbaycan. Teşekkür ederek. Çok sağ olun. Sağ olun. Bu güzel mahnının söz ve musiqi müellifi Ramiz Qafarovdu ki, mahnının ilk önce başlangıcında onu her zaman sevə-sevə tədbirlərdə, dövlət tədbirlərində öz səsinin tembri ilə, əzəmətli səsi ilə təqdim edən Ramiz Qafarov, gözəl diktorumuz. Mən onu da salamlayıram, təşəkkürümü bildirirəm. Ona sonsuz sevgisi var. Her zaman deyir. Onu təqdim edərkən ürəyim fərəhlə dolurdu və o sevgidən də bu musiqi yaranıbdı. Biz bunu Gülyaz xanımla da cüt oxumuşuq. Təhlükdə bugün təkəm deyə təhlükə siyasını oxudum. Çox minnətdaram, çox xatirələrimiz var ulu öndərimizlə bağlı. Hətta bu səs, bu ad çəkilərkən təqdim olunacaq. Biz səhnə arxasında artıq o qədər həyəcanlar yaşayırdıq ki, indi onun qarşısında çıxış eləyəcək. Çünki onun çıxışından sonra biz səhnəyə atılırdıq, bədii hissə başlayırdı. Və hər zaman onunla olan sevgimiz qəlbimizdə yaşayacaq. Biz onu heç vaxt unutmayacaq. Hətta balalarımıza belə evimdə də hər zaman onun kim gəlsə evimə görər ki, onun rəsimləri mənim başımın üzərindədir. Çünki hər zaman ona boşluyuq. Bizim ailəmiz, Gülyaz xanım, mən, iki bacı eyni anda, eyni saatda bizə o fəxri adı təqdim eləmək gənc yaşlarımızdan və onun da bu ənənəsini davam etdirən layiqli davamçısı cənab prezidentimiz tərəfindən də xalq artisti adını almaq. Əməkdar artist atasından, evladından da xalq artisti. Bu nə qədər şərəfli bir ömür yoludur bizim üçün. Ona görə də hər ikisinə ulendərimizin ruhu qarşısında cənab prezidentimizin də özünə can sağlığı arzu olaraq baş əyirəm olaraq. Təşəkkür edirik. Çox sağ olun, Gülən xanım. Və mətamaşaçılar, təbii ki, Etram əlim, biz Azərbaycanımızın hər gün, hər an bu illər ərzində inkişaf haqqında nə qədər danışsaq az olar. Çünki elə mən öz uşaqlıq xatirələrimdən başlasam, Azərbaycanımızın ən gərgin, ən həyəcanlı, ən pis vaxtlarında biz təbii ki, Azərbaycan xalqının bir ümidi var idi. Heydər Əliyevə olan ümidi. Nə vaxt biz sarsıntı keçirsək, nə vaxt dövlətimizlə bağlı hər hansısa bir xoşa gəlməz hadisələr olduğunda, təbii ki, bu mənim şəxsən uşaqlıq xatirələrimə bağlı bir məhəbbət və sevgidir. Mən düşünürəm ki, bundan sonra gələn nəsil, o kiçik körpələrin ürəyində də, o qəlbində də o məhəbbət var və olacaq. Çünki gələn nəsil də indiki nəslin evlatlarıdır. Etibar Babayev isə məhz o inkişaf dövründə, o mərhələli keçən Azərbaycanımızın inkişaf dövründə daima demək olar ki, məhz o xəbərləri təqdim altında, tamaşaçılara, izləyicilərə çatdırmağında və xüsusən də bu işlərdə çox böyük rolu olan şəxsiyyətlərdəndir. İstərdik ki, bu haqda da danışasınız. Nanə xanım, bax, Heydər Əliyevin böyüklüyü, gözəl mahnılar da burada ifa olundu. Biz bunu hər dəfə deyirik. Bu təkrar deyil, bu təkrirdir. Bu hələ hər zamanda olacaq. Bizim bu qanımıza, iliyimizə işləyib Heydər Əliyevə olan sonsuz məhəbbət, rəğbət və minnətdarlıq hissi. Heydər Əliyev hakimiyyətin elə bir əlçatmaz zirvəsinə ucalmışdı ki, o böyüklüyə çatacaq ikinci adam olmadı. Ki, amma o böyüklüyünün bir göstəricisi də o idi ki, ən uca, əlçatmaz zirvəyə ucalan hər kəs üçün əlçatanıdır. Bax, burada oturub sıradan insanlar. Görürsünüz, hər biri ondan xatirə bölüşür.
birinin əlin sıxıb, birinə xoş söz deyib, birini dinləyib, birinə təşəkkür edib, birini mükafatlandırıb. Əslində bu mükafatdan hər bir Azərbaycanlıya, şuur başı yerində olan Azərbaycanlıya pay düşüb. Bəlkə bir baxışla, baxın Heydər Əliyevi nə qədər o Bakıda görmüşsünüz, bölgələrdə görmüşsünüz insanlar arasında. Bir orada kadrlar deyirsiniz də, məndə də elə çox kadrlar var. Çox da xatirlər var hələ bölüşmədiyim. İnsanların gözünə baxırsan, gözdən sevinç yağır. Bu Heydər Əliyevin qürur mənbəyi olmaqla bərabər həm də bir qidasıdır, mənəvi qidasıdır. Siyasi gücünün, bax bu, sevgidən doğub. Sən görsən, hər kəs ona bir əl vurmaq, əl toxunmaq istəyir. Bir kimsə bir başını sığallayıb, o uşaqlar indi böyüyüb, amma o kadrlar var. Gəlin, baxaq, görək, çox maraqlılardı o uşaqları, onun başını sığalladığı uşaqların gələcəyini. Bir balaca kiminsə istedadını görəndə ona bir mükafat ayırırdı. O qızıl səslər, qızıl insanlar, qızıldan qiymətli insanlar və Azərbaycanın... Mən buradan salamlayıram. Çoxdur. İstedadlı gənclərin qızıl kitabı. Bəli, bax, o, bax, elə həmən Amilin də ilk diskini onun tapşırığı ilə Türkiyədə mən istehsal edmişəm. Yəni, amma da amillər çoxdur və buna sübut amillər də çoxdur. Bilirsiniz, yenə deyirəm, o ucalığa çatan əl çatmaz zirvənin hər kəsə əl çatman olması Heydər Əliyevin böyüklüyüdür və əvəz olunmazlığıdır. Və bununla çox, indi burada kadrlar göstərildi, kəş ki, bir 93-cü ilin Bakısı, Azərbaycanın bölgələri də göstəriləydi. Kəş ki, o vaxt ki, piştaxtalar görsənəydi, o vaxt ki, bizim o sahildəki bulvarı göstərəydi. Olmasa, mən sizə növbəti verişlərinizin birində o kadrları verəm. Yox, bilirsiniz nə demək istəyirəm? Yox, bilirəm. Amma mən sizin süjetlərdən xəbərim var, amma o kadrlar yoxdur, olmayacaqlar hələlik ki. İndi təsəvvür edin ki, bir bulvarı görəydiniz. Bəs bulvarın o ilk dəfə Heydər Əliyev bulvara gəlir və deyir ki, bu nədir, nə görkəm? Sonra bulvarın başladılar təmirlə məşğul olmağa. Çalalar vardı, bax, bu adam düşərdi ora. Ya elə o indiki keçmiş Kirov parkı deyil, indi Şəhidlər xiyabanında. Onun zəhməti ilə əzəməti o abidələr quruldu. Biz, yəni, hansı bir nöqtəyə baxsaq, hər yanda onun əməyinin, əməlinin izi var. Çox böyükdür. Ona görə də onunla bir verilişdə, bir ömürdə danışmaq da yetməyəcək. Və Heydər Əliyevin gözəl bir sözü vardı. Deyirdi ki, nə qədər Azərbaycan var, mən də varım. Mən elə bilirəm ki, Azərbaycan, qüdrətli Azərbaycan, müstəqil Azərbaycan bundan sonra daha möhtəşəm olacaq. Və demək ki, Heydər Əliyev də hər zaman var olacaq. Təşəkkür edirik. Elə bu məqamda mən çox istərdim ki, sujetimiz var. Xalqın ən çətin anında Ulu Öndərin xalqın yanında olma anları və təbii ki, bu tarixdir və bu tarixi dönə-dönə təkrarlamaq lazımdır, tarixi bilmək lazımdır. İzləyək sujeti. Bu gülüm sən. Tarixinin 35 illik dövrü Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. O bütün bu illərdə Azərbaycanın məsuliyyətini öz çiyinlərində daşıyıb, onu bir dövlət və xalqımızı bir millət kimi tarixin ağır və sərt sınaqlarından çıxardı. Heydər Əliyev müasir Azərbaycan adlandırdığımız müstəqil məmləkəti, onun bugünkü həqiqətlərini, işıqlı sabahının etibarlı bünövrəsini yaratdı. Bu illər ərzində Azərbaycan xalqının ictimai-siyasi, sosial-iqtisadi və mədəni həyatının bütün sahələrində dirçəliş məhz onun adı ilə bağlıdır. Azərbaycanda dövlətçilik ənənələrinin 20-ci əsrin sonlarında bərpa edilib zənginləşdirilməsi, Azərbaycanın müstəqilliyinin möhkəmləndirilməsi, onun əbədi, dönməz xarakter alması, ölkəmizin inamla irəliləməsi, beynəlxalq nüfuzunun sürətlə artması Heydər Əliyevin səmərəli fəaliyyətinin nəticəsidir. Heydər Əliyev bütün həyatını xalqa sədaqətlə xidmətə həsr etmiş, öz fəaliyyətində həmişə xalqa arxalanmış, ən çətin anlarda ona müraciət etmişdi. Azərbaycan xalqının ümummilli lideri, müdrik rəhbər və dahi şəxsiyyət Heydər Əli Rızaoğlu Əliyevin əziz xatirəsi Azərbaycan xalqının qəlbində əbədi yaşayacaqdır. Qoy çaylarımız qurumasın, qoy ağaçlarımız kəsilməsin, qoy çırağımız sönməsin.
biz kısa fasiyaya bağlanırız. Kısa fasiyadan sonra ise yine incesinet nümayəndələriyle Ulu Öndər'in görüşünden ben keçen ötən gün Naneli verişinde de təqdim eləmişdim bir çox sənətkarlarla görüşünü. Ama bugün ise Məsum müəllim Ürək deyil Yaşa hələ mahnısı olacak ve ondan önce ise Respublikan xalq artisti, dəyərli sənətkar, dəyərli bəstəkar Əlbaba Məmmədovla Ulu Öndər'in görüşünden bir küçük bir fragment izleyecek. Kısa fasiyə. Bu xalqın hər zəfəri o bayrağımızı ən yüksək zirvələrə ucaltdı. Xalqın xilaskarı ömrünün sonuna dək vətən üçün çalışdı, yaşadı. Əfsanəvi dövlət xadimi, böyük şəxsiyyət Heydər Əlizaoğlu Əliyevin adı hər zaman könüllərdədir.
Teşekkür ederim. Çok sağ olun ve elə qeyd etdiyim kimi arxivdən görüntüləri təqdim edirik. Əli Baba müəllimə bir daha Allahdan can sağlığı diləyirik. İzləyək sıçrakı. Can sağlığı diləyirəm. Mən də sizə can sağlığı diləyirəm. Bundan sonra da yaxşı oxuyasan. Sənin bir dənə mahnı var, o mahnın ki, həmişə oxuyursan. Ömür deyir, qocalmış, həmişə deyir, yaşa elə. Bir iki kəlmə ondan deyə bilər. Deyim ben. Elə iki kəlmə. Səhərdəyəm, səhərimi vurmamışam başa, hələ. Səhərdəyəm, səhərimi vurmamışam başa, hələ. Arzularım əməllər, qalxınmayıb daşa, hələ. Arzularım əməllər, qalxınmayıb daşa, hələ. İllər yola salmışam, mahnı qoşub saç çalmışam. Ömür deyil, qocalmışam, yürək deyil, yaşa, hələ. Ömür deyil, qocalmışam. Təbii ki, bu gözəl görüntülər, bəli. Çox maraqlı görüntülər, əlbəttə ki. Çox gözəl görüntülər var. Efirdən Əlbaba müəllimi salam verirəm. Allah ömür versin bizim ustadımıza, Amen. Bizim sənətimizin axsaqqalına. Və mən demək istəyirəm ki, Ulu Öndərimizin ruhu şaddır ki, bugün də onun yolu davam olunur. Və eyni zamanda Heydər Əliyev Fondunun təşəbbüsü ilə 2005-ci ildən başlayaraq muğam müsabiqələri keçirilir. Artıq 7 muğam televiziya müsabiqəsi keçirilir. Beynəlxalq muğam festivalları və muğam axşamları. Və əlbəttə bu günləri ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyeva Ulu Öndərimizin bax, yolunu davam elətdirir. O fondun adına layiq olaraq böyük mədəniyyətimizə böyük diqqət və qayğı ayırır. Var olsun bizim dövlətimiz, Ulu Öndərimizin ruhu həmişə şad olacaq inşallah.
paşa. Teşekkür ederim Gülsüm Erlim. Tabii ki biz galibeden sonra ilk görüşümüzdür ki böyle bak böyle güller çiçekler arasındayız ve günü günü inşaat eden Azerbaycanımız emin ellerdedir. Baxaq sujetimizə. Azərbaycanın işıqlı gələcəyinə inanırdı. Yetişən nəslin xaruqələr yaradacağına, xələflərin məhz sələflərinin yolu ilə gedəcəyinə güvənirdi. Azərbaycanın silahlı qüvvələrinə daimi güclü, qüdrətli olmalarını arzuladı. 2003-cü il oktyabrın 1-də Azərbaycan xalqına müraciət edən Ulu Öndər Heydər Əliyev deyirdi. İnanıram ki, mənim axıra çatdıra bilmədiyim tali yüklü məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm. Heydər Əliyevin ən böyük arzuları işğal altında olan torpaqlarımızın azad edilməsi, ərazi bütövlüyümüzün bərpası, bütün məcburi köçkünlərin doğma yurdlarına qayıtması idi. Ulu Öndər Azərbaycanı daha güclü etmək, xalqımızın daha gözəl günlərini görmək istəyirdi. 2020-ci ilin sonlarına doğru Azərbaycan xalqı dövlətçilik və müstəqillik tarixini möhtəşəm bir hadisə ilə şərəfləndirdi. 44 gün davam edən Vətən Savaşında Ali Başkomandan İlham Əliyevin başçılığı ilə rəşadətli ordumuz təcavüzkar Ermənistanı döyüş meydanında məğlub edərək işğala son qoydu. Dövlətimizin ərazi bütövlüyünü bərpa etdi. Beləcə həm də Ulu Öndərin arzuları çin oldu. Vəsiyyəti yerinə yetirildi. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Zaman yetirmez bir de Hak adalet çarçısı tarih yazan serkerde. Heydər Əliyevin şah əsəri olan Azərbaycan qalib dövlət kimi dünyaya səs saldı. Ata vəsiyyətinə əməl edən oğul qalib sərkərdə kimi tarix yazdı. Odur ki, bugün Heydər Əliyevin ruhu şaddır və bu qələbə həm də Ulu Öndərin ideyalarının təntənəsidir. Gəlin elə bu gözəl verilişimizi Nanə xanım, Ulu Öndərin bir fikri ilə tamamlayaq. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.